Hər bir möminin bu həyatdakı məqsədi ilahi qürb məqamına çatmaqdır. Allaha çatmağın ən yaxın yolları həmin o yollardır ki, özü bəyan etmişdi. Bu yollar ilə tanış olaq. 1. Allaha itaat etmək. Ubudiyyət və uluhiyyət Allahın müqəddəs zatına məxsusdur. Mömin insan gərək hər cür bütpərəstlikdən uzaq olsun. Bütün işlərini ancaq Allah üçün yerinə yetirsin. İmam Əli buyurur, ən yaxşı şey ki, onun vasitəsilə Allaha yaxın olmaq olar, Allaha və Peyğəmbərə iman bəsləməkdir. 2. Allah yolunda mübarizə aparmaq. Allaha yaxınlaşmağın ikinci yolu Allah yolunda mücahidədir. Mücahidə İslamın ən uca qalasıdır. Allah yolunda cihad etmək sayəsində İslam ayaqda durar və inkişaf edər. 3. Vacibatları yerinə yetirmək. İmam Əli nəzərinə görə Allaha yaxınlaşmağın başqa bir yolu vacibatları yerinə yetirməkdir. Həzrətin nəzərinə görə namaz qılmaq dinin həqiqətidir. İnsan namaz vasitəsilə Allaha yaxınlaşa bilər. Əlbəttə, vacibatlar deyildikdə təkcə namaz nəzərdə tutulmur, başqa vacib əməllər də nəzərdə tutulur. 4. Günahın ziyanları barəsində təfəkkür etmək. Əgər insan günahın dünya və axirət ziyanları barəsində təfəkkür etsə, başa düşər ki, əgər Allaha yaxın olmaq istəyirsə, gərək günahdan uzaq olsun. 5. Səcdə. Allaha yaxın olmağın vasitələrindən biri də səcdədir. Qurani-Kərim buyurur ki, səcdə et və Allaha yaxın ol. Uca Allah Həzrət Peyğəmbərə buyurur ki, bilirsənmi ki, nə zaman bəndə mənə yaxın olur? Həzrət buyurur ki, xeyr. Allah Təala buyurur, o zaman ki, acdı və ya səcdə halındadır. 6. İxlas. Müxlislər ali dərəcəyə çatmış insanlardır ki, özlərini Allahdan qeyrisindən pak etmişdilər. Onların bütün əməlləri Allaha aiddir. Elmlərini Allahın elmi, həyatlarını Allahın həyatı, qüdrətlərini Allahın qüdrəti bilirlər. Malik olduqları hər şeyi Allahdan bilirlər. 7. Müstəhəbləri yerinə yetirmək. Müstəhəb əməllər insanı Allaha yaxınlaşdırar. Allahın məhəbbətinə səbəb olar. 8. Əhl-i beytə məhəbbət göstərmək. Əhl-i beyti sevən insanı Allah da sevər. Heç kəs kəmal qalasına bu sevgi olmadan çata bilməz. Qiyamət günü insandan soruşulan 4 sualdan biri məhz Əhl-i beyt sevgisi olacaq. Allah Təala bizləri ona yaxın olanlardan qərar versin. Hüseyn, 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 Hüseyn.